təəssüf edirəm ki, yenə də ənənəvi qaydada yolları bağlayırlar, kəsirlər, hər bir yeri insanların gəlişinə mane olurlar, imkan vermirlər insanlar toplaşsın bir yerə. Bu şəkildə təbii ki, kimsə Azərbaycanda nə demokratiyanın, nə Azərbaycanın inkişafının, nə Azərbaycanda hakimiyyət dəyişikliyinin qarşısını ala bilməz. Bir ildən gidə bilər, yarım ildən gidə bilər, üç ildən gidə bilər, amma proses heç zaman dayana bilməz. Çünki dünyada da, regionda da heç bir halda bu qədər uzun ömürlü və dəyişməyən bir şeylər olmur. Hər şey dəyişir, həyatda hər şey dəyişir, gündəlik həyatımızda dəyişirsə, hakimiyyətlər də mütləq dəyişəcək. Sadəcə olaraq, hər bir şeyi çətinləşdirənlər nəhayətdə özlərinin də vəziyyətini çətinləşdirirlər. Ona görə də ənənəvi qaydada indiyə qədər yanaşdıqları kimi mən də heç yanaşmaq istəmirəm ki, biz istəyirik Azərbaycanda hər şey sivil qaydada olsun, hər şey sivil qaydada davam etsin. Və əgər sivil qaydaya rəayət edə bilmirlərsə, mən də fərqli şəkildə cəsarətim də çatır, mövqeyim də çatır fərqli şəkildə mövqe ifadə etməyə. Bu şəkildə yanaşmaq olmaz. Azərbaycana bu şəkildə yanaşmaq olmaz. Azərbaycanın gələcəyinə bu şəkildə yanaşmaq olmaz. Güman edirəm ki, hər kəs Azərbaycanda baş verənlərin fərqindədir. Niyə baş verir, nədən ötürü baş verir, görürlər hər kəs bunu. Amma Azərbaycan kəndisinin əlindən yaşamaq imkanlarını alıblarsa, bugün hər biriniz az qala banklara borçlusunuzsa, hər birinizin ən azı evinizdə sabah üçün düşünürsünüzsə ki, yeməyə nə tapacaq balalarımız üçün, nəhayətdə bunu düşünməliydi hakimiyyət, insanların yolunu kəsməyi yox. Bizim yolumuzu heç zaman heç kim kəsə bilməz. Getdiyimiz yol ümit yoludur. O ümit yolda açılan qapıda hər bir Azərbaycanlının balasının gələcəyinin qapısı açılır. O gələcəyin qapısını kimsə kəsirsə, sabah özü o istiqamətdə əziyyət çəkən tərəf olacaq. Biz istəyirik hər kəsə qucaq açaq. Biz istəyirik hər kəsi barışla qarşılayaq. Biz istəyirik hər kəsi barışla salamlayaq. Amma bu şəkildə yolları bağlamaqla icra nümayəndəsi adamlara yanaşsın, o rayondan, o kətdən gələnlərin hamısının qarşısını alsın. Bu şəkildə hesab edirəm ki, bizim üçün yox, özləri üçün, özlərinin gələcəyi üçün problem yaradırlar. Nə mənə mane olur, indi çıxım Aksdafanın küçəsində arxamda duran insanlarla bir yürüyüş eləyim. Qarşımı mı kəsəcəklər? Kəsə bilən varsa buyursun, mən Aksdafanın küçələrini gəzməyə çıxıram. Gəlsin kimsə qarşımı kəssin. Görüm nə ilə qarşımı kəsəcək? Niyə qarşımı kəsəcək? Bəli, bəli, saxla. Bizə də qulaq. Saxla. Burda nəzərdə tutulmuş. Bəli. Təbliğat kampaniyası burda nəzərdə tutulmuş. Siz də cəmaətin qarşısını kəsməməlisiniz. Necə kəsməlisiniz? Mən görmürəm. Mən görmürəm cəmaəti. Heç kim deyə bilməz. Alisa uşağa. Alisa uşağa. Alisa uşağa. Alisa uşağa. Mənlə danışır hamı. Xahiş edirəm. Mən sizdən artıq tərəfdən xahiş edirəm. Başçı tərəfindən, Aslan rayon başçısı tərəfindən sizin təbliğat yeri üçün burada yer verin. Stadionda nəzərdə tutulur.
Sizin bu hərəkətləriniz qanunda nəzərdə tutulur. Sizin də izah eləyirəm sizə. Sizə də qanunu izah eləyirəm. Sizə də qanunu izah eləyirəm. Aral durun, aral durun. Xahiş edirəm. Buyurun. Xahiş edirəm. Siz gedin olsun. Adam sakitləşdirin. Sərxoş adam kimdir? Sərxoşdur bu adam. Çəkil uzağa. Uzağa çəkil. Çəkin onu. Çəkin onu uzağa. Sakit olun siz. Adamlarınızı da qırağa çəkin. Təxribat yoxdur. Haşi çəkilin qırağa ayaq danışın. Təxribat yoxdur. Bilirsiniz nə var? Yenə deyirəm. Məndən xahiş eləmək üçün əvvəlcə bütün icra strukturlarının nümayəndələrinin hamısını çəkin, gələn adamların hamısını qarşısını çəksin. Gedin. O mənim gözüm. Gedin, çəkin. Mən burada gözləyirəm. Çəkin. Nereden aksafarlar azdır? Aksafarlar değer aksafarlar azdır. Neden bilir aksafarlar azdır? Aksafarlar yer yetişirden başlıyor. Ben onu bırakmadım. Sana şeyle yer yetişirden başlıyor. Ben onu da tembol alayım. Azadan tanımış. Kim de? İkbal! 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 Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Əvvəl öyrədilmiş adamlarınızı çəkin qırağa. Əgər elə edəcək, siz bir dəqiqə yürüş eləyəcək. Öyrədilmiş adamlarınızı çəkin qırağa. Çəkin qırağa deyirəm. Yox, ona görə deyirəm, əvvəlcə. Bu dəqiqə çəkin. Çəkin, bir dəqiqə çəkin. Çəkin, çəkin qırağa öyrədilmiş adamlarınızı. Öyrədilmiş adamlarınızı çəkin qırağa. Çəkin öyrədilmiş adamlarınızı çəkin qırağa. Öyrədilmiş adamlarınızı çəkin qırağa. Bir dəqiqə, bir dəqiqə. Ayıp olsun.
Aksaba zəhərlə qalırıq. Gözəl qəhrəmanlıqdan qalırıq. Qazaqlı oluram. Kömək istəyirəm. Hər kəsə uşaqla qalmışam çöllərdə. Mən dərdimi götürüb gəlmişəm. Məni heç kəs öyrətməyib. Əbilmişdir şəhid aləti. Təqdir olunmuşdur şəhid aləti. Biz istəyirik ki, prezident deyən namizədi ki, Balahazadənin platformasını içindək. Bütün icra hakimiyyəti nümayəndələr, Aksaba polis hüquq mühafizələrinə xahiş edirəm. Əziz qardaşlar, imkan verir. Hörmətli İqib Balahazadənin çıxışına qurğusunu bu süni şəkildə yaratmış bütün xoşa gəlməz azarı son qurum xahiş edirəm. Cəmaatı bıraqın Mən də sizə deyirəm ki, burdan tərpənmirəm, cəmaatı buraxın, keçəcəm. İnsanları geri qaytarın. İmkan verin, imkan verin, siz insanları çıxışa gətsinlər. İmkan vermirsiniz siz, özə deyirsiniz, keçin içəri. Ayıbdır. Bu yoldaş var, icra nümayəndəsi. Gələn cəmaat bu qaytarır, bax bu rəhbərliyi. Nə qaytarır? Bax buyur. Bax bu çıxanda, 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 bax bu çıxanda. Mən verin, hörmətli Bu qadın adını soyadını yaz. Adını soyabilir, yaz təcrübə. Xaiş eləyəm sənə. Adını deyir. Əzim babar öyələ. Köməkçə deyir. Qoy yazsın, xanım deyir, oraya yazsın. Tamam. Tamam. Big Ball Day! Big Ball Day! Bunu neyinə məhəldir? Xəstəyə də baxan yoxdur. Qaydanəsiz olan,
manat pul alıram. 63 manata mən necə saxlayım ailə? Necə saxlayım uşaqlarımı? Mən də öyləm, siz fikirləşin. Şəhid ailəsi 63 manat pul alıram mən. Bəy bala qeyd eləyin onların hamısını. Qeyd eləyin. Qeyd eləyin. Mən sizə müraciət edirəm. Xanıma köməkdarlıq olun. Siz qeyd eləyin. İqbal bəy! İqbal bəy! İqbal bəy! İqbal bəy! İqbal bəy! Bəy bala bəy, bəy bala bəy. Mən də evim eşim yoxdur. Mən də kirayədə qalıram. Çarşı zaman istifadəliyəm mənə. Danışır. Mən də sizə işsizəm. Evim eşim yox. İşim gücüm var, təzə dolana bilmirəm. Uşağımla, bir uşağımla da çöllərdə qalmışam. Siz imkan edin. Yaz, gəl qeyd edərək. Ha bir telefon nömrəsi verin, plan verin, adres verin. Oldu mu? Oldu. Oldu. Mən bu görüşlə bağlı televiziyada da məlumat verəcəm. Televiziyada da deyəcəm bundan bağlı və hər bir Akstafallı bir daha salamlayıram. Yenə deyirəm, bu bir demokratiya prosesidir. Bunun qarşısını bu şəkildə almaq olmayacaq. Bunun qarşısını bu şəkildə alanlar özləri ziyan çəkəcək. Uğurlar arzulayıram hər birinizə. Sağ olun. Bəy bala, gəl. Bəy bala bəy. Gəl qeyd elə, xahiş edirəm. Bu anam ünvanını da ver, ünvanını da. Bırak kesin məndən. Sən bizim vətənə xoş gəlmişsən. Sağ olam, sağ olam. Səni bir salamlayıram. Sağ olam, sağ olam. Sağ olam. İqbal bəy! Sağ ol. İqbal bəy! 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 İqbal Aynen. Apar yeri. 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 Ap